Texnodatdan hər kəs salamlar dostlar. Sual-cavab rubrikamızın 3-cü hissəsində xoş gördük hamınızı. Bugün suallarınıza cavab verəcəm, yəni ünvanlarını deyətiniz suallara cavab verəcəm. İlk olaraq cavablara keçməzdən öncə qısaca bir xatırlatma edim ki, mən anons videomuzda da bildirmişdim ki, YouTube-da yazılan suallar nəzərə alınmayacaq və yenə də orada suallar yazıldı və mən artıq bu səfər baxmadım o suallara, çünki mən həmin videoda qeyd eləmişdim ki, orada sual yazmaq olmaz. Suallarınızı səhifəmizi ünvanlayın. Yəni, ola bilər ki, videonu tam izləməyən dostlarınız orada sualları ünvanlayıb, yəni videonu tam izləməyinizi xahiş edirəm ki, çəkdiyim videoları tam izləyin. Çünki ola bilər ki, nəsə bir nəsə başqa bir şey qeyd edirəm orada və deyək ki, onu mən çəkiliş edib paylaşdıqdan sonra deyə bilərlər ki, bizim xəbərimiz yox idi belə bir şeydən. Bu nə vaxt oldu? Məsələn, müsabiqə ola bilər. Mən bunu hansısa çəkdiyim videonun arxasında deyə bilərəm və buna axır qədər baxmayan dostlarımız xəbərdar olmayacaq təbii ki, belə bir şeylərdən. Yəni ona görə videoları tam izləməyinizi yəni məsləhət görərdim. Deməli belə, həmçinin bununla yanaşı YouTube-da yazılmayan suallar nəzərə alınmış bu bir və Facebook səhifəmizdə də bu çəkiliş üçün yazılan suallar var idi ki, ona yenidən cavab verən dostlarımız, daha doğrusu izləyicimiz oldu. Yəni ki, o sualların çoxuna cavab verdi. Sual cavab rubrikamızın birinci hissəsində cəmi bir suala cavab verilmişdi, ikinci hissəsində 5 suala cavab verilmişdi. Üçüncü çəkiliş üçün olan suallara isə hardasa 10-12-sinə yaxın cavab verilmişdi. Yəni, belə bir şeyin yəni nə məqsəddə bir sözlə bu suallara cavab verilir, mən başa düşə bilmirəm belə bir şey. Yəni, mənə xoş deyil açıqı bu. Çünki mən bu çəkilişi məhz sualları cavablamaq üçün eləyirəm. Ona əgər başqa biri səhifədə cavab verirsə, yəni bu çəkilişlərin bir mənası yoxdur. Yəni, bu üç çəkilişin üçündə də belə bir hadisə baş verir. Yəni, biraz, diqqətli olaq. Görürsünüz ki, əgər sualınız varsa, siz sualınızı ünvanlayın. Yəni, cavablamaq, vəzifəsi mənim borcumdur. Burada sualları mən cavablayıram. Əgər cavablaya bilmədiyim vaxt, yəni, sizlər cavablaya bilərsiniz, bu problem deyil. Amma yəni, bu sırf çəkiliş üçün olan suallardır. Buna, cavab verməyin. Ancaq suallarınızı ünvanlayın. Və bunu demək istəyirdim. Həmçinin burada səhifədə yazılan sualların bəziləri də nəzərə alınmır. Bununla yanaşı. İlk olaraq başlayaq suallarınıza. Və ilk olaraq Uğurun sualından başlayaq. Uğur bizə deyib ki, ODEX sistemi necə DODEX edə bilərəm? Bu vacibdir. Cavablasan çox yaxşı olar. Uğur, sənin üçün link yerləşdirəcəm. Daxil olub ona baxarsan. ODEX-i DODEX eləməyi mən bir o qədər bacarmıram, amma axtarış elədim, yəni haradasa uyğun bir nəticəmi deyim, və ya videomu deyim, tapmışam və cavablarınızı xatırladım ki, dostlar, videonun aşağı hissəsində adınız və qarşısında sizə lazım olan linklər yerləşdirilib, oradan daxil olub özünüzə lazım olan linki seçəcəksiniz, yəni adınız və qarşınızda sizə lazım olan linklər olacaq. Deməli belə, Uğur sənin üçün yəni orada link yerləşdirmişəm, daxil ol, ora baxarsan, düz mən oradakını tətbiq eləməmişəm, amma belə baxdım də haradasa bəlkə də alına bilən bir şey ola bilər, yenə də yoxla, yəni dəqiq deməyim. Və həmçinin ODEX-i DODEX eləmək üçün də ROM da yazmaq olar, ən sadə variantdır, yəni yaxşı bir işləyən ROM tap, onu yaz, onsuz da sistem birbaşa DODEX olur. Davam edək növbəti sualımıza. Elmir Paşa adlı izləyicimizdən gəlib. Exposed modullarının maraqlı bir neçəsini deyə bilərsiniz və nəyə yaradıqlarını. Elmir, mən bunun üçün video çəkmişdim. Yəni, kanalda videolar var. Hardasa bir 10-a yaxın səhv etməmsə modullar olmalıdır. Dəqiqətində deyil. Amma onun linkini yerləşdirəcəm. Daxil olarsan, oradan izləyərsən. Həmçinin orada nə yaradığını demişəm. Qısa da olsa. Və növbəti sualımıza keçək. Ceyhun Ədişli adlı izləyicimizdən
Mənim sualım budur. Android-i iOS eləməyə aid video çəkmək və bütün modellərə aid olsun. Və videodan mənə çoxlu salamlar. Çoxlu-çoxlu salamlar göndərirəm sizə Ceyhun. Bunun haqqında, yəni ki, Android iOS-ı çevirməyin bütün modellər üçün ən rahat yolu təbii ki, launcherlərdir. Bunun üçün link yerləşdirəcəm, daxil olub ora baxarsan, iOS 8 eləmək olur, yəni yerləşdirdiyim link vasitəsilə. Oradan daxil olarsan və yəni iOS-ı çevirə bilərsən. Ən asan və rahat variantı odur. Root da tələb olunmur təbii ki. Və davam edək. Kamran adlı izləyicimizdən gələn sualı oxuyuruq. Gunship Battle oyununda qızıl artırmaq necə olar? Kamran, sənin üçün link yerləşdirmişəm. Daxil olub həmin linkdən Gunship Battle oyununu yükləyərsən. Çoxlu pul versiyasıdır o oyunun. Yəni, özündə olan oyunu sil. Daha sonra mənim sənə verdiyim linkdəki oyunu yüklə. Artıq oyuna daxil olanda çoxlu qızıl, yəni pul olacaq həmin oyunda. Və istədiyin hər bir şeyi də eləyə bilərsən. Və davam eləyək. Növbəti sualımızda haradasa 3 izləyicimiz. Demək olar ki, verdiyi suallar haradasa eyni bənzərliyi əks etdirir, eyni mənanı verir sualda. Ona görə də onlar üçün, yəni adlarını üçün də bir yerdə yazacağım. Onlar üçün də link yerləşdirəcəm. Daxil olarlar. Onlar bizdən ki, yüklədikləri oyun və proqramların karta köçməsini istəyib və soruşub, yəni sual olaraq ünvanlayıb. Sizin üçün də yəni Hüseyin, Adəm Hüseynov, Ümid Hüseyin izləyicilər bunların verdiyi sualların cavabı həmin linkdə yerləşdirmişəm. Yəni onun vasitəsilə siz yüklədiyiniz oyun və proqramları karta ata bilərsiniz çox rahat bir şəkildə və bunun üçün təbii ki, root da tələb olunacaq. Suallarınızı səsləndirmədim, amma aşağı hissədə cavabları olacaq, yəni narahat olmayın bununla bağlı. Videonun aşağı hissəsində link yerləşdirəcəm sizin üçün. Və davam edək. Hüsako Hüsako adlı izləyicimizdən gələn sual. Instagramda follow və ya like artırmaq barəsində. Follow olaraq, yəni ki, yəni follow artırmaq üçün proqram bilmirəm tam dəqiq olaraq, hansı ki onun, yəni həmin proqramı deyək, patch eləyib orada follow-ları daha da çoxaltmaq. Bu barədə yəni proqram bilmədiyim üçün, amma like artırmaq üçün mən video çəkmişdim, onun linkini yerləşdirəcəm. Daxil olub baxarsan, ümid edirəm ki, hələ də işləyir. Və oradan istifadə edə bilərsən. Yəni, Instagramda follow haqqında bir neçə izləyicilərimizdən sual gəlib. Eləsi var ki, yalnız onu soruşub, yəni onlara cavab verə bilmirəm. Dediyim kimi, ona uyğun bir proqram tapa bilmədim ona görə. Deməli, davam edək. Davam edək. Faiq İlqarlı adlı izləyicimizdən gəlib. Salam, videoların bilmədiyim çox şeyləri öyrənməyə səbəb olub. Bunun üçün təşəkkür, gələcək planların üçün uğurlar, çox sağ ol. Sualım yoxdur, bir xahişim var. Zant proqramının tam istifadə qaydasını başa salan bir video hazırlayasan, indən təşəkkür. Zant proqramı ilə o qədər də belə deyim, yəni güclü anlayışım yoxdur. Onun biraz qarışıq bir videodur. Yəni adamın başını ağrıdan bir videodur, belə deyim də, daha doğrusu proqramda biraz qarışıq ondan tam rahat şəkildə istifadə eləmək üçün. Amma bunun üçün bir video yerləşdirəcəm təbii ki, amma mənim çəkdiyim video olmayacaq. Tam olaraq proqramın işləmə qaydası var içərisində, sadəcə fərqli dildədir. Yəni, ümid edirəm ki, başa düşərsən, Faiq adının qarşısında yerləşdirəcəm həmin linki, daxil olub baxarsan. Ümid edirəm ki, belə deyək, xahişinə bir cavab oldu. Yəni, yetərli olar cavabım. Və davam edək. Xəyal Ayev adlı izləyicimizdən gələn RAM-ı az olan ROM tapa bilərsən. Samsung S3 1003-ün KitKat ROM-a. RAM-ı az olan ROM olmur. RAM-a dəxli yoxdur. ROM-un yəni həcmi az ola bilər. O da ki, ROM-a görə dəyişir təbii ki. Bir də telefon modellərinə görə dəyişir. Yəni, ROM-ların həcmi.
Sənin üçün link yerləşdirəcəm. KitKat ROM-u yox, amma Lollipop ROM-u yerləşdirəcəm. O daha yaxşıdır. Çünki CM, yəni Kyanogen mod olduğu üçün daha rahat işləyir telefonun. Daxil olub linkə baxarsan, işinə yarasa tətbiq edərsən. Davam edək. Sualları biraz tez-tez oxuyuram ki, dostlar, çox da vaxt aparmasın. Yəni, əsas oldu suallarınızın cavabı adlarınızın qarşısında olan linklərdə olacaq. Davam edək. Play Store-dan hansı proqramla videolar birləşdirmək olar? Məsəl üçün, 2 ədəd çəkilmiş videonu birləşdirib bir video etmək üçün. Kamal, bunun üçün VideoPad proqramı var. Düzdür, proqram Play Market-də yoxdur, amma sənin üçün video linki yerləşdirəcəm. Daxil olarsan, həmin daxil olduğun videoda da yükləmə linki videonun aşağı hissəsində olacaq. Həmçinin proqramın işləmə qaydasına mütləq diqqət yetir, çünki bir az qarışıq ola bilər. Ona görə o videoya baxıb daha rahat şəkildə həmin proqramdan istifadə edə bilərsən. Mənim də özümün istifadə elədiyi bir proqramdır. Və davam eləyək. Növbəti sualımız Bakinski Parindən gəlib. Onun sualını taparaq və oxuyaq. Mən King user yükləmişəm, amma tel rootlu deyil. Onun bir ziyanı yoxdur telə. Bir də Android necə Lollipop edə bilərəm? Marka Sony Xperia T3. Yox, əgər proqramı King user-i sadəcə yükləyib telefonda qalmışsansa, istifadə eləməmişsənsə, bunun heç bir ziyanı yoxdur. Və Lollipop etməyə gəldikdə isə sən bunu yalnız ROM vasitəsilə Lollipop edə bilərsən. Bunun üçün link yerləşdirəcəm, daxil olub həmin ROM-a baxarsan, bəyənsən, yəni tətbiq eləməyi bacarırsansa, tətbiq eləyərsən, Xperia T3 modeli üçündür. Və davam edək. Növbəti sualımız Rauf Əliyevdən gəlir. Salam, mən neçə vaxtdır ki, Android telefonumu root etmək istəyirəm, amma edə bilmirəm, çünki alınmır. Mənə hansısa root edən proqram təklif etmə, demək olar ki, root edən proqramları yoxlamışam, amma alınmıyıb. Hamısında root pilot yazıb. Bir də ki, öz bildiyimdən yox, videolara baxıb etmişdim. Aha, xahiş edirəm, mənə bildirin, görün bu telefonu root etmək mümkündür, ya yox. Mümkündürsə, xahiş edirəm, kömək edin, mümkün deyilsə. Mən bir də bunun arxasından getməyim, araşdırmayım, root etmək fikrindən əl çəkin. Telefonum Huawei Ascend. Y530 U00 əvvəlcədən təşəkkürlər. Maşallah, nə qədər uzun olub. Rauf, mən də sənə üçün bir video linki yerləşdirmişəm. Bax, yəni kompüter vasitəsilə olan bir root metodudur. Yəni, mən də bu modeldə dəqiq root eləyə bilmədim. Yəni, root yoxlamadığım üçün yəni, sənə tam dəqiq olaraq eləyəndə cavab verə bilmirəm. Amma yerləşdirdiyim linkə baxarsan, bəlkə də orada yerləşdirdiyim linkdə olan metodu yoxlamamışsansa, yəni tətbiq edərsən, inşallah ki, yəni root alınar, yəni alınmasa da artıq nə etmək olar? Bəlkə də olmur, amma yəni ki, bütün telefonlar root olur, yəni Android telefonlar, elə telefon yoxdur ki, məncə root olmasın. Yəni problemi olarsa təbii ki, root olmama ehtimalı olur. Və davam eləyək. Texno insan adlı seyircidən sual gəlib, telefona yeni e-mail yazmaq necə olar? Telefona e-mail yazmaq üçün təbii ki, modellərə görə dəyişir. Bu, açıqasan bir metod deyil, yəni açıqasan bir iş deyil, daha doğrusu, yəni e-maillərə, daha doğrusu telefonlara e-mail yazmaq. Amma bunun üçün link yerləşdirəcəm, daxil olub baxarsan, yəni işlək bir proqramdırsa, yəni işinə yarayan proqram olarsa, yükləmə linki də həmin videonun aşağı hissəsində olacaq, tətbiq elə. Yəni, bizə də cavabı bildirərsən. Alınsa, yaxşı olar ki, alınlar yarınca. Və davam edirik. Növbəti iştirakçımız, izləyicimizin sualını oxuyaq. Aktiv Liker adlı izləyicimizdən gəlir. Telefon almaq istəyirəm. Sony Xperia Z2 ilə Z2 Dual. Nə fərqi var? Dual olmasından başqa. Z2 Dual Azərbaycanda satışda var. Var. Sual deyə ünvanlayıb. Belə deyim də, yəni Z2 ilə Z2 Dual axtardım. Yalnız Z2 modeli var. Yəni Z2 Dual olaraq kim belə bir yəni ki, hardan eşitmişsən Z2 Dual olmasını? Yəni elə bir şey yoxdur. Mən çox axtardım Z2 Dual deyə. Amma yəni yalnız Z2 gəlir. Xperia Z2 gəlir. Ona görə də yəni təkcə bir modeldir Z2.
Yani Zetkin öz içerisinde de tabii ki modellere bölünür. Ama Zetki Dual diye bir model yoktu. Yani ona göre yalnız bir tane de. Yaxşı telefondu. Onun dediğim danlıları olan bir linki yerleştireceğim. Daxil olup məlumatlarına bakarsan. Yani kısaca 3 GB RAM'dı. 20.7 megapiksel kameradı. Belə, yani yaxşı telefondu. Eğer almak istiyorsanız, yani alabilirsin. Almağa değer bence. Və növbəti sualımız Elşən Əlizadədən gəlir. Telefon root olubsa onu necə ləğv edib yenilənmə vermək olar? Və Elşənin telefon modeli də Note 3-dür. Ümumiyyətlə Samsungların, yəni Galaxy modelləri olsun, onlarda root-u ləğv eləmək üçün Odin-lə sadəcə proşivka, yəni firmware yazmaq lazımdır. Elşən sənin üçün bunu necə etmək yolunu videosunu yerləşdirəcəm. Daxil olub baxarsan və telefon modelin üçün isə firmware-də sammobile.com saytından yükləyib Odin vasitəsilə öz telefonuna tətbiq edərsən və bundan sonra da telefondan root silinəcək. Açığı, yəni mən belə məsləhət görərdim ki, çox dostlarımız var ki, yenilənmə gəlmir, belə deyim də. Və təşvişə düşür ki, o yenilənmə gəlməsindən sonra ola bilər. Yəni bizim ölkəyə yenilənmə çox az hallarda gəlir. Lap belə gəldiyi halda belə yenilənmələr, qısa yenilənmələr gəlir. Elə ciddi yenilənmələr, məsələn, KitKat-dan Lollipop-a keçmə yenilənməsi həmişə gələnsi bir şey deyil. Yəni, ola bilər bəlkə bir ildən sonra gəlsin, əgər təbii ki, bu model üçün varsa. Yoxsa, yəni, o, dediyim, təşvişə düşəcək bir şey yoxdur. Orada, məsələn, daxil olur, telefon öz yenilənmə yerində deyir ki, bu cihaz dəyişdirilir. Yəni, bu zaman heç bir problem yoxdur. Sadəcə telefonu o dinlədə hər ay yeniləyə edə bilərsiniz. Və ya heç yenilənməyə də ehtiyac yoxdur, elə olduğu kimi də işlədə bilərsiniz. Yəni o vacib olan bir şeydir. Bunu xatırladım ki, yəni bunun üçün təşvişə düşməyə ehtiyac yoxdur. Və davam edək. Əhlibeyt Aşq adlı izləyicimizdən. Salam, telefon kartı koda düşsə, kompüterdə onu necə çıxardırlar, onu göstərin. Telefon koda düşsə, parmaqsız necə atmaq olar? Birdən YouTube-da aşağı sırada video şəhərini necə bağlanır, bunun haqqında video çəkərsiniz. Çəkərsiniz, zəhmət olmasa. Telefonun, daha doğrusu kartın koda düşməsi səhvində bir, belə deyim, yəni, bacardığım bir şey yoxdur, onu axtardım, tapa bilmədim. Telefon koda düşsə formatsız açmağını çəkəcəm inşallah tez bir zamanda. Haradasa elə bu videomuzdan sonra, yəni ilk paylaşacağım video bəlkə də o ola bilər. Və YouTube-da aşağıda şərh hissəsini bağlamaq üçün isə sənin üçün də video linki yerləşdirəcəm. Daxil olub oradan baxıb və bağlaya bilərsən çox rahat bir şəkildə. Və davam edək suallarımıza. Elmir Vəliyevdən gələn sual, kanalı neçə vaxtdır ki fəaliyyət göstərir və abunə yığmaq çətin idi? Təbii ki, abunə yığmaq çətin olub. Kanalın fəaliyyəti isə haradasa 1 il 4 ay belə olar. Artıq göstərir, bir ildən çox deyən bir sözdən fəaliyyət göstərir. Abunə yığmaq da ki, yəni videolar belə deyim də, əsas olaraq abunə yığmağa deyil, daha çox videonun maraqlı olmağına üstünlüyü verin ki, yəni ondan sonra, təbii ki, maraqlı video çəkdikdən sonra izləyicilər sizi, sizin kanala abunə olur və sizdən maraqlı videolar gözləyir. Yəni, sizin mənimlə, mən də çalışıram ki, həmişə maraqlı videolar olsun. İzləyicilərimiz verdiyim dağıtmasın baxanda videoya. Davam edək. Tural Mamedov adlı izləyicimizdən gələn video çəkməklə az da olsa pul qazanırsan. Təbii ki, video çəkməklə az da olsa pul qazanıram. Bu Google AdSense vasitəsilədir. Yəni, kanalı AdSense-a bağlayırsan, çəkdiyin videolardan baxış sayına görə qazanc əldə edirsən. Təbii ki, maraqlıdır nə qədər qazanc əldə etmişəm. Belə deyək də, bu bir ildən çoxdur fəaliyyətdə olan kanalında əlimə gələn pul sadəcə 109 manat olub, hal-hazırda isə AdSense hesabında $70 var. Və belə bir şey var ki, bu AdSense-də yəni qazancımız $100 keçməsə, onu oradan götürə bilməzsiniz. Yəni, fikirləşin, haradasa $70-dir, belə deyək də, aya $15, $20 arası gəlir. İndi hələ ki, bir neçə ayda gözləmək lazımdır $100 olması üçün. Davam edək. Ramiz Ağayev adlı izləyicimizin
sualını səsləndirək. Instagram Azərbaycanlı followerlar yox. Followerlar barəsində dediyim kimi cavabım yoxdur. Bir də ROM nədir və faydası nədir? ROM telefonun bir sözlə bütün sistemini dəyişən bir fayldır. Faydası da elə bir faydası, yəni faydası da onda olar ki, məsələn, işlətdiyim model Galaxy S4-dür. Yəni S6 ROM-unu yazıb hardasa içinin S6-ya bənzəməsini deyək də kömək olur. Yəni bunun faydası bu ola bilər. Yəni başqa elə bir faydası ola bilməz. Yəni bir sözlə ROM belə deyək, olur bir desək temadır. Yəni o ROM-u temanı tətbiq elədikdən sonra telefonun içi məsələn Note 3-ə bənzədir. Note 4-ə bənzəyir, S5-ə bənzəyir, S6-ya bənzəyir. Belə bir şeydir ROM. Davam edək. Tohid Əzimovdan gələn sualımızı səsləndirək. Gələcəkdə hansı bir səhifə ilə və ya kanal, yəni Azərbaycanın təbii ki özümüzün bir yerdə işləməyi düşünürsənmi? Təbii ki, düşünürəm, amma sadəcə yəni hal-hazırda belə bir şeyə ehtiyac duymuram. Çünki belə deyək də məsələn kanalı deyək ki, kanalın irəliləməsində olan planlar, məsələn mən özümdə çox plan var deyək ki, tətbiq eləmək istəyirəm. Amma belə deyək, birləşdikdən sonra yəni biraz fərqli olur artıq. Düşüncələr dağılır. Yəni bəzən də anlaşılmazlıq da olur. Ona görə hal-hazırda mən belə şeylərə girişmək istəmirəm. Uzaqdan dururam belə şeylərə görə. Və Məhəmməd Abbasovdan gələn sualı da səsləndirirəm. Samsung Galaxy S6 Edge yoxsa iPhone 6 Plus daha yaxşıdır? Daha yaxşıdır. Sənin qərarın, təbii ki, mənim qərarım Samsung Galaxy S6 Edge-dir. Yəni iPhone 6 Plus, Plus versiyası bir o qədər də uğurlu deyil, yəni işlədiyimə görə, amma iPhone 6 özü yəni belə normal telefondur, yəni yaxşı işləyən bir modeldir iPhone 6-da. Mən yəni heç bir modeli açığı bir-birindən belə deyim, rəqib görmürəm. Məsələn, Samsung-la iPhone bir-birinə rəqib olsa da, mən onları rəqib görmürəm. Çünki hər ikisində də belə deyim, işimizə yarayan elə bir funksiyalar var ki, Samsung-da olan funksiya iPhone-da yoxdur, iPhone-da olan funksiya Samsung-da yoxdur. Yəni hər ikisini bir yerdə işlətsək, biz çox şey qazanırıq bu vaxtda. Yəni onların funksiyası bizə daha çox şeylər qazandırır. Yəni hər iki modelin də, məsələn, düzdür, iOS platformasında bir o qədər də təcrübəm yoxdur hal-hazırda. İnşallah irəliyən zaman içərisində onun, yəni o platformada da öz təcrübələrimi artırmaq fikrim var və bunu da sizlərlə paylaşmaq fikrim var təbii ki. Və davam eləyək. Kimin sualını səsləndirək? Mikhail Şumaxır adlı izləyicimiz kartı telə salıram, yazır. Hatalar dinlətliyor. Çox güman kart zədələnib. Sualım budur ki, kartda olan şəkilləri, videoları necə geri qaytara bilərim? Kartı düzəltmək mümkündür mü? Kartda olanlar geri qayıtsın. Rekuv adlı proqram var. Yəni onunla yoxla. Yox, əgər kartı telefona salırsansa və ya kartı kompüterinə salırsansa birbaşa, yəni format istəyirsə artıq o kart məncə bərpa olunmazdır. Çünki məndə olub, iki dəfə belə bir hadisə olub, yəni o kartları mən tullamışam gedib. Yəni heç nə tətbiq edə bilməmişəm. Və davam edək. Suallarımız artıq sona doğru yaxınlaşır. Nurlan Həsənovdan gələn sual isə, telefonun yaddaşını SD kartla artırmaq olur. Xeyr, telefonun yaddaşını SD kartla artırmaq olmur. Məhz elə buna görə də SD kart yeri qoyublar ki, telefonun yaddaşı kənardan artsın. Yəni, bu da bir növ elə SD kartı saldıqdan sonra telefonun yaddaşı artan kimi bir variantdır. Səlim Yahyazadəndən gələn sual səsində, ROM yükləmək üçün ən yaxşı recovery mod hansıdır? Təbii ki, bu insanlara görə dəyişir. Eləsi var ki, TVRP-dən istifadə edir, eləsi var ki, GVM-dən istifadə edir, eləsi var ki, Philips Touch Recovery-dən istifadə edir. Mənə görə ən yaxşısı GVM Recovery-dir. Yəni, problemsiz, çox rahat şəkildə işləyir. Yəni, ən yaxşısı olur. Daha sonra ikinci sualı. Səmral Mansurovdan gələn sual. Sualın birinci
sağlam. Birinci sualım Instagram'da follow artırmaq, dediyim kimi sağlıq keçirir. İkinci isə ikinci sualım ondan ibarətdir ki, Samsung Galaxy Tab 2 7.0 modelində öz original ROM-u yükləyəndə telefon donmağa başlayır, lakin Canon Mode ROM-unu yüklədikdən sonra isə yaxşı işləyir. Səbəb təbii ki, touchvizdədir. Tablarda və ya belə deyək də S6-ya qədər olan touchvizlər hardasa ilişmələri olan touchvizlər idi. Hər zaman ondan şikayətlənirdilər. Yəni S6-dan sonra hardasa touchviz artıq yüngülləşməyə başladı. Ona görə də Tab 2-nin RAM-ını nəzərə alsaq, ona görə touchviz ağır işləyir. Üstəlik bir müddət sonra da planşeti istifadə edədikdə, yəni planşetə proqramlar oyun yüklədikdən sonra daha çox ağırlaşır. Yəni Canon modla rahat işləməsinin səbəbi ondan ibarətdir ki, orada touchviz yoxdur. Yəni belə deyək də əsas ekrana hardasa, yəni touchviz RAM-ın çox hissəsini aparırdısa, Canon modda artıq buna ehtiyac yoxdur. Yəni Canon modda ola-ola nastroykaya da daxil olub, batareya hissəsinə daxil olsan, görərsən ki, əsas ekran çox az faiz belə deyək RAM-dan istifadə edir. Yəni buna görə də Canon mod çox rahat bir belə deyək ROM-dur. Belə desək, hardasa o çılpaq Androidlardan, yəni Google Android sayılır ona görə. Və başqa suallarımız qalmadı, ümid edirəm. Bəzi suallar dediyim kimi səsləndirmirəm. Ona görə ki, eləsi var ki, onların cavabını tapmamışam. Eləsi də var ki, onları səsləndirməyin də bir mənası yoxdur. Və videomuzu burada artıq yekunlaşdırıram. Yekunlaşdırmadan da bir şey deyim ki, məsələn, pulsuz internetlə bağlı olan suallar yəni son zaman hardasa 2-3 ay olar, bəlkə də çox olar ki, mən artıq pulsuz internet istifadə edəmirəm və bunun üzərinə də artıq araşdırma və axtarış aparmıram. Bununla yanaşı WhatsApp-la qəti maraqlanmıram. Yəni, mənə maraqlı deyil WhatsApp. Üstəlik WhatsApp Plus deyil, sadəcə WhatsApp-ın sadə olan versiyasını işlədirəm. Çünki cəmi bir WhatsApp mənə kifayət edir. Düşünürəm ki, yəni 6-7 WhatsApp işlətməyin mənə görə bir mənası yoxdur. Çünki yəni, o ilə nə inəmək olar, o biraz belə deyək də sual altında olan bir variantdır. Açım 6 dənə WhatsApp, nə mənası var mənə görə. Yəni işlədən hər kəs öz işlədir, təbii ki, lazım olur deyə işlədir. Amma yəni bu suallara artıq, yəni bu barədə sualları deyim də ünvanlamayın. Çünki dediyim kimi, yəni WhatsApp-la bağlı, pulsuz internetlə bağlı hələ ki, axtarış aparmıram. Pulsuz internetə gəldikdə isə, yəni axtarış aparmıram deməkdə məqsədim odur ki, hal-hazırda yaxşı bir pulsuz, dəqiq işləyən olmadığı üçün yəni məndə hal-hazırda operator, yəni Vaxtel olduğuna görə digər operatorları nəzərdə tuturam, digərlərində işləyənlər olur. Ona da axtarıb tapa bilmirəm, çünki həmin operatorların nömrəsi məndə yoxdur ona görə. Yəni, ona sizin dəqiq cavab verə bilməsi. Belə deyək də, normal işləyən pulsuz internet olduqdan sonra artıq, yəni ki, təbii ki, videonu paylaşacam. Hə, bir də ki, sualların arasında, belə deyək də, hakerlik sualları oldu. Yəni, mən deyim ki, kanalımız hakerlik üzrə deyil, sadəcə kömək məqsədi ilə fəaliyyət göstərir. Bunun içərisində, məsələn, mail qırmaqdır, Facebook parolunu tapmaqdır və ya başqa, məsələn, bunları nəyə görə eləmirəm? Çünki DPS Connect proqramı paylaşmışdım və buna görə də kanalıma şikayət gəlmişdi. Və bundan sonra da artıq mən dedim ki, yəni belə hakerlik üzərinə bir şey kanalımızda olmayacaq. Əgər diqqət yetirərsinizsə, kanalımızda adı Hacker adında bir yəni videolarımızda yoxdur bizim təbii ki. Buna əsasən artıq yəni belə bir hakerlik üzrə paylaşımlarımız olmayacaq. Təbii ki, kömək məqsədi ilə nə isə bir köməklik eləyə bilərik. Bu öz yerindədir. Amma Facebook parolu, maillərin belə deyək, parolunu tapmaq üzrə heç bir axtarış və ya maraqlanmıram bu sahədə. Ona görə də bu yəni bu sahədə təcrübəm yoxdur. Belə sual-cavab rubrikamızın 3-cü hissəsini bitirdik, yekunlaşdırdıq. Yəni videoya qiymət verin. Suallarınız inşallah qane edici olar. Yəni əlindən gəldiyi qədər deyim də sualları
rahat bir formada cavablandırmağa çalışdım. Ümid edirəm ki, tatdığım cavablar sizin işinizə yarayar. Sağ olun dostlar, izlədiyiniz videoları dostlarınızla paylaşmağı unutmayın və kanalımıza abunə olun.